Xəlifə Ömər və Azərbaycanın qanlı işğalı. Əbubəkrin vəsiyyəti və Ömərin təyinatı. Əhlüsünnə mənbələrinə görə, Xəlifə Ömərin xilafətə gəlməsi prosesi 1-ci xəlifə Əbubəkrin vəsiyyəti əsasında olmuşdur. Məşhur tarixçi Təbəri özünün Tarix-ər-Rusul vəl-Muluk adlı əsərində bu hadisəni belə nəql edir. Əbubəkir ölüm yatağında olarkən Osman ibn Əffanı çağırdı və ona dedi: "Mən Öməri müsəlmanlar üçün xəlifə təyin edirəm. Bu qərarı yaz." Sonra Osman yazdı. Bu, Əbubəkir ibn Əbu Quhafənin müsəlmanlar üçün qoyduğu vəsiyyətdir. O, Öməri onların işləri üçün təyin etdi. Təbəri bunu da qeyd edir ki, bəzi səhabələr Ömərin sərt xarakterinə görə Əbubəkirə öz narazılıqlarını bildirir. Lakin Əbubəkir onlara belə cavab verir: "Siz Ömərin sərtliyindən qorxursunuz, amma bilin ki, xilafətə gələndə Allah onu yumşaldacaq." Təbəri, Tarix-ər-Rusul vəl-Muluk, cild 3, səhifə 429. İbn Kəsir özünün Əl-Bidayə və Nihayə əsərində yazır. Əbubəkir Osmandan istədi ki, xalqa xəlifə olaraq Öməri tanıtdırsın. İbn Kəsir, Əl-Bidayə və Nihayə, cild 5, səhifə 248. Əhl-i-Sünnənin məşhur hədis toplularında Əbubəkrin Öməri xəlifə təyin etməsi ilahi bərəkət kimi təqdim olunur. Buxari özünün səhih əsərində bunları nəql edir. Əbubəkir dedi: "Allah Öməri seçdi, o mənim yerimə keçsin. Əgər o zülm etsə, məsuliyyəti mənə aiddir." Səhih Buxari, Kitab Əl-Əhkam, hədis 6766. Beləliklə, Əhl-i-Sünnə mənbələrinə və tarixi faktlara əsasən, Ömər müsəlman ümmətinin şurası tərəfindən deyil, özündən əvvəl xəlifə olmuş Əbubəkir tərəfindən xəlifə seçilmişdir. İmam Zəhəbi Tarixul-İslam əsərində bu təyinatın müəyyən narahatlıq doğurduğunu belə qeydə alır. Əbubəkrin vəsiyyəti ilə Ömər təyin olundu. Bu təyinat bəzilərini təəccübləndirsə də, xalq sustu və qəbul etməli oldu. Zəhəbi Tarixul-İslam, cild 1, səhifə 313. Təbəri, İbn Kəsir, İbn Əsir, Zəhəbi, İbn Səd, Bəlazuri və sair kimi sünni tarixçilərin yazdıqlarından aydın olur ki, Ömərin təyinatı ümmətin ümumi razılığı ilə baş verməmişdi. Sadəcə müsəlmanlar fakt qarşısında qalıb, onun xilafətini qəbul etməli, bununla da Əbubəkrin dövründə baş vermiş riddə savaşlarının təkrarlanmasından sığortalanmalı olmuşlar. Ömərin xilafəti və Fəth adı ilə işğallar. Ömərin 634-644-cü illərdə 10 il sürən xilafəti dövrü sünni tarixçilər tərəfindən İslamın genişlənmə dövrü kimi təqdim olunur. Ən məşhur əhl-i-sünnə tarixçilərindən olan Təbəri, İbn Kəsir və Zəhəbi bu dövrdə aparılan müharibələri və özgə ərazilərin işğalını Allahın dinini yaymaq, küfrlə mübarizə və cihad adı ilə izah edirlər. Təbəri yazır: Ömərin xilafəti dövründə Allah İslam ordularına qələbələr nəsib etdi. Təbəri, Tarix-ər-Rusul vəl-Muluk, cild 3, səhifə 510. İbn Kəsir isə bunları qeyd edir. Bu dövrdə qılınclarla İslam yayıldı. Allahın düşmənləri məğlub edildi. İbn Kəsir, Əl-Bidayə və Nihayə, cild 7, səhifə 134. Beləliklə, müharibə yolu ilə digər ölkələrin işğalı Əhl-i-Sünnə təlimində İslamın yayılması kimi səciyyələnərək təqdir edilmiş və dinin əsas ideoloji xətti kimi qəbul edilmişdir. Günümüzədək Əhl-i-Sünnə ardıcılları Xəlifə Öməri geniş əraziləri işğal edib 100 minlərlə insanın qanı bahasına həmin əraziləri xilafətə qatmasına görə tərifləyir və onunla fəxr edirlər. Fəth adı ilə işğalçı müharibələr. Ömər xilafətə gəldikdən bir il sonra 635-ci ildə qonşu ölkələrin ərazilərini zəbt edərək xilafət ərazilərini genişləndirmək qərarına gəlir. İlk hücumlar onun təyin etdiyi komandan Səd ibn Əbu Vəqqasın başçılığı ilə bugünkü İraq ərazisində Sasanilərə qarşı baş verir. Təbəri bu döyüşdəki qanlı hadisələri belə qeyd edir.
Müsəlmanlar Sasani ordusunu darmadağın etdilər. Fərat çayına tökülən meyitlərin sayı o qədər idi ki, su qan rənginə boyandı. Təbəri, cild 3, səhifə 526. Hücumların növbəti ünvanı Azərbaycan olur. 642-ci ildə Numan ibn Müqərrinin komandanlığı ilə xilafət qoşunları Nəhavənd istiqamətində Azərbaycana hücum edir və amansız döyüşlərlə işğala qarşı savaşan Azərbaycanlı ordu birləşmələrini məğlub edir. Zəhəbi bu döyüşü Fəthül Futuh, yəni Fəthlər Fəthi adlandırır və bunları yazır. Nəhamənddə elə qırğın oldu ki, minlərlə kafir cəzasını aldı. Zəhəbi, Tarixul İslam, cild 1, səhifə 330. Burada kafir və cəza kimi ifadələrlə yerli Azərbaycanlı əhaliyə qarşı kütləvi qırğınlara din domu geyindirilir və haqq qazandırılır. Azərbaycanın işğalı və günahsız əhalinin qətli. Bəlazurinin Fütuhəl-Buldan, İbn Əsirin Əl-Kamil fit-Tarix, Təbərinin Tarix-ər-Rusul vəl-Muluk, İbn Xəldunun Kitab-əl-İbar və sair əhl-i-sünnə müəlliflərinin əsərlərində Xəlifə Ömərin əmri ilə xilafət qoşunlarının Azərbaycana hücumu və Azərbaycanı işğal etməsi geniş təsvir edilib. Bu savaşlar nəticəsində işğalçı xilafət qoşunlarının minlərlə Azərbaycanlını öldürməsi, qadın, uşaq və qocalara belə rəhm etməməsi, qadınların özlərinə kəniz etməsi, şəhər və kəndləri yandırması, yerli din və mədəniyyətlərin məhv edilməsi kimi faktlar qeyd olunur. Təbəri yazır, Huzeyfə ibn Əl-Yaman Dinavərdən çıxaraq Azərbaycana daxil oldu. Yol boyu bir neçə qalanı yandırdı. Əhali müqavimət göstərdi. O, Balakəndən Qəbələyə qədər torpaqları fəth etdi. Təbəri, Tarix-ər-Rusul vəl-Muluk, cild 4, səhifə 12-13. Daha sonra Ütbə ibn Fərqət Azərbaycana göndərildi. Təbəri yazır, Ütbə Azərbaycanın qəlbinə qədər daxil oldu. Xalq müqavimət göstərdi. Müsəlmanlar onları qılıncdan keçirdi. Bərdə yaxınlığında minlərlə adam öldürüldü. Qadın və uşaqlar əsir alındı. Təbəri, cild 4, səhifə 15-16. Bəlazuri özünün Fütuhəl-Buldan əsərində bunları qeyd edir. Bərdə xalqı müqavimət göstərdi. Müsəlmanlar şəhəri ələ keçirəndə bir çoxlarını qılıncdan keçirdi. Qalanlar ya qaçdı, ya da cizyə verməyə məcbur edildi. Bəlazuri, Fütuhəl-Buldan, səhifə 336. İbn Əsir baş verənlərə toxunaraq bunlar yazır. Azərbaycanın bəzi bölgələri könüllü təslim olmadı. Ordu hücum etdi, kəndlər yandırıldı, əhali əsir götürüldü. İbn Əsir, Əl-Kamil fit-Tarix, cild 2, səhifə 415. Sözü gedən tarixi məlumatlara görə, xilafət qoşunları yalnız ona müqavimət göstərən yerli silahlı birləşmələrlə deyil, zərərsiz kəndlilər və mülki əhali ilə də savaşmış və minlərlə dinc sakin bu amansız hücumların qurbanı olmuşdur. Təbəri yazır, Azərbaycanın bəzi şəhərlərində qılıncdan keçirilənlərin əksəri qadın, qoca və uşaq idi. Onlar döyüşmürdülər. Amma müsəlman əskərlər onları qənimət sayaraq öldürür və ya əsir götürürdülər. Təbəri, cild 4, səhifə 18. Bu sitat tarixi mənbələrdə açıq şəkildə qeyri-döyüşçü əhalinin qanının töküldüyünü göstərən faktlardandır. Digər məşhur əhl-i-sünnə tarixçisi Zəhəbi Azərbaycanın işğalı ilə bağlı bunları qeyd edir. Fəthlərdən sonra əhaliyə cizyə və xərac təyin edildi. Bəziləri öz dinində qalmaq istədi, lakin başlarına türban əvəzinə bez parçası qoyularaq təhqir olundular. Zəhəbi, Tarixul İslam, cild 1, səhifə 345. Azərbaycanın işğalı və xalqımıza qarşı bütün bu amansız cinayətlər hər bir Azərbaycanlıda Ömərə qarşı münasibəti formalaşdırmaqda mühüm faktor olmuşdur. Lakin bir çox məzhəb təəssübkeşləri əhl-i-sünnə mənbələrində yazılan bu qanlı cinayətlərə baxmayaraq, Xəlifə Ömərin Azərbaycana qarşı qanlı təcavüzkarlığını açıq şəkildə dəstəkləyir, ona din donu geyindirir və haqq qazandırır. Bu da bir faktdır ki, otaylı-butaylı Azərbaycanlıların böyük əksəriyyəti, yumşaq desək,
Öməri sevmir. Aydın məsələdir ki, heç bir vətənpərvər insan onun ölkəsini işğal edib talayan, din adıyla kütləvi qırğınlar həyata keçirən işğalçını sevə bilməz. Onu həzrət adlandırıb Allah ondan razı olsun deyə bilməz. Evinin içində dinc həyat sürən ulu babalarımızı, nənələrimizi öldürən, evlərinə od vurub yandıran, torpaqlarını işğal edib əhalini din adıyla istismar edən birisindən Allah niyə razı olsun ki? Din adı ilə qətliamlar. Əhl-i-Sünnə mənbələrinə görə Ömər İslam ordusunu mərkəzləşmiş şəkildə idarə edir, hər bölgəyə xüsusi valilər və komandanlar təyin edirdi. Bu komandanlar tez-tez əhalini itaətə gətirmək üçün güc tətbiq edir, xərac və cizyə tələb edirdilər. Təbəri yazır, hər fəthdən sonra Ömər əhaliyə 3 seçim təklif edirdi. İslamı qəbul etmək, xərac vermək ya da savaşmaq. Təbəri, cilt 3, səhifə 537. Bütün bu tarixi faktlar dində məcburiyyət yoxdur ayəsinin açıq şəkildə pozulduğunu, özgə ərazilərin işğalı, dinin zor və silah yolu ilə yayılmasının dövlət siyasətinə çevrildiyini göstərir. Sünni tarixçilər bir qayda olaraq fəthləri məth etsələr də, yerli əhalinin öldürülməsi və zorakılığa məruz qalması faktlarını da qələmə almışlar. Bəlazuri Fütuhəl-Burdan əsərində yazır. Xristian kəndləri müharibə müqaviməti göstərdi. Ordumuz onları məhv etdi, qadın və uşaqları əsir aldı. Bəlazuri, Fütuhəl-Burdan, səhifə 278. İbn Əsir isə bunları qeyd edir. Bəzi yerlərdə əhali müqavimət göstərmədən təslim olsa da, yenə də qənimət əldə etmək üçün hücumlar edildi. İbn Əsir, Əl-Kamil Fit-Tarix, cilt 2, səhifə 409. Bu kimi tarixi məlumatlar mülki əhali üzərində zorakılığın dolayı şəkildə etiraf edildiyini sübut edir. Cihad anlayışından sui-istifadə. Tədqiq olunan mənbələrdə işğal və zorakılıq, cihad, dini yayılması, küfrə qarşı savaş kimi dini anlamlarla pərdələnir. Bu xüsusilə Zəhəbinin və İbn Kəsirin yazılarında özünü göstərir. Zəhəbi yazır, İslam qılınçla qalxan bir dindir. Allah Ömərin əli ilə dinini ucaltdı. Tarixül İslam, cilt 1, səhifə 340. Bu ifadə əslində dinin silah gücünə yayılmasının açıq müdafiəsidir. Əhl-i-Sünnənin sözü gedən mənbələrində açıq şəkildə zorakılığın dini ilahi legitimliyi aşılanır. Belə ki, məsələn, Təbəri həm işğalçı xilafət qoşunlarının komandanı Huzeyfəni qəhrəman kimi təqdim edir, həm də onun şəhərləri yandırdığını qeyd edir. Zəhəbi bir tərəfdən Ömərin xilafəti illərinə ədalətli xilafət dövrü deyir, digər tərəfdən onun işğal etdiyi ərazilərdə yerli əhalinin qılıncdan keçirildiyini təsvir edir. Bəlazuri özgə ərazilərin işğalını fütuhat, yəni fəthlər adıyla legitim akt kimi təqdim etsə də, yerli əhalinin müqavimət göstərmədiyi halda belə hücumlara məruz qaldığını etiraf edir. Bu göstərir ki, tarixçilər hadisələri ideallaşdırmağa çalışsalar da, bəzi faktlar istər-istəməz tarixi həqiqətləri üzə çıxarır. Faktlar nə deyir? Yuxarıda göstərilən tarixi materiallardan aydın olur ki, Əhl-i-Sünnə müəlliflərinin əsərlərində İslamın yayılması ifadəsi əslində qılınc gücü ilə müxtəlif mədəniyyətlərin məhv edilməsi və siyasi ekspansiya üçün istifadə edilmişdir. Bu məlumatlar sübut edir ki, sırf Əhl-i-Sünnə mənbələrinə əsaslanaraq belə Xəlifə Ömərin xilafəti dövründə törədilən işğallar, qətliamlar və zorakılıqlar aydın və təksib edilməz şəkildə ortaya çıxır. Bütün bu faktlar tarix elmi qarşısında ideallaşdırma meyillərinin deyil, həqiqətlərin üstün tutulmasının zəruriliyini göstərir. Sözü gedən dövr mahiyyət etibarilə sistemli zorakılıq, geniş miqyaslı işğallar, dini təmizləmə aktları və minlərlə günahsız mülki şəxslərin həyatına son qoyulması ilə yadda qalmışdır. Beləliklə, Xəlifə Ömərin fəaliyyəti sırf Əhl-i-Sünnə mənbələrinin özündə belə ədalətli xilafət kimi deyil, əksinə tarixdə bəşəri cinayət nümunəsi olaraq həkk olunmuşdur. Bu nəticə göstərir ki, tarix sadəcə yazılmamalı, dərindən oxunmalı və obyektiv şəkildə təhlil edilməlidir.
Bu təhlil qərəzlə yazılmış əsərlərə, düşmən mənbələrinə deyil, elə özlərinin yazdıqlarına əsaslanaraq aparıldıqda daha güclü və daha obyektiv olur. Danılmaz faktdır ki, Ömərin xilafəti dövründə ölkələrin, o cümlədən Azərbaycanımızın amansız savaşlarla işğalı və yerli əhalinin kütləvi şəkildə öldürülməsi, qadın və uşaqların əsir götürülməsi Əhlüsünnə mənbələrində açıq şəkildə təqdim olunur. Amma təəssüflər olsun ki, Əhlüsünnə müəllifləri bütün bu cinayətlərə nəinki tənqidi yanaşmır, tam əksinə onları məth edir, müdafiə edirlər. Onlar öz mənbələrində geniş təsvir edilən bu vəhşilikləri ya görmür, ya görməməzlikdən gəlir, ya da görsə də onlara din adı ilə haqq qazandırırlar. Bu isə kör-körənə təəssübkeşlikdən başqa bir şey deyil. Halbuki Rəbbimiz buyurur, insanları Rəbbinin yoluna hikmətlə, gözəl öyüd-nəsihətlə dəvət et. Nəhl surəsi, ayə 125. İslam xəlifə Ömərin tətbiq etdiyi işğal və qətliamlar yolu ilə deyil, məhz hikmətlə və gözəl öyüd-nəsihətlə dini yayılmasını nəzərdə tutur.